Bakı aeroport yol qovşağı və Zabrat körpüsünün üstündəki LED işıqları, əlvan metalları uğurlayan şəxslər də saxlanılıblar. İndi onlar haqqında video materialımız var. Diqqət ekranlara izləyək. Bu il noyabrın 17-sində axşam saatlarında Bakı aeroport yol qovuşağı körpüsünün üstündə bir nəfər yol ötürücüsünün kənarındakı dəmir məhəccərə bəzək üçün quraşdırılan boruları və led işıqları sökərək oğurlamağa cəhd göstərib. Dərhal hadisə yerinə yaxınlaşan, orada xidmət aparan Sabunçu rayon mühafizə idarəsinin əməkdaşları həmin şəxsi saxlayaraq ərazi üzrə 12-ci polis bölməsinə təhvil veriblər. Körpüyə məxsus olan led işıqları 6 ədəd və 35 metrliyin uzunluğunda olan təxminən 6 kiloqram çəkisində olan alüminium turbaları oğlayan şəxsi maddi sübutları da götürərək ərazi üzrə Sabunçu rayon polis idarəsinin 12-ci polis bölməsinə təhvil verdik. Orada da məlum olmuşdur ki, həmin vətəndaş əvvəllər məhkum olunmuş, Zəkatala rayonu Yuxarı Tala kəndində anadan olmuş Mustafayev Vüqar Xudatoğludur. Sabunçu rayon mühafizə idarəsinin əməkdaşları tərəfindən daha bir oğurluq hadisəsinin qarşısı alınıb. Belə ki, noyabrın 15-də saat 21 radələrində Zabrat körpüsündə xidmət aparan mühafizəçilər körpünün üstündə VAZ-21011 markalı avtomobilə yaxınlaşaraq nəqliyyat vasitəsinin dayanma səbəbini aydınlaşdırmağa çalışıblar. Bu zaman sürücü avtomobilə minib qaçmağa cəhd göstərib, lakin o maşınla birlikdə saxlanılıb. Nəqliyyat vasitəsinə baxış zamanı Zabrat körpüsündən oğurlanan dəmir məhəccərlər və əlvan metaldan olan əşyalar aşkar olunaraq götürülüb. Sabunçu rayon polis idarəsinin 12-ci polis bölməsinə təhvil verilən şəxsin Bakı şəhər sakini Şakir Əliyev olduğu müəyyən edilib. Hər iki faktla bağlı araşdırmalar davam etdirilir.